Azərbaycanın Qarabağ bölgəsində lokal antiterror tədbirlərindən sonra yaranmış yeni siyasi reallıqlar Rusiya Prezidenti Vladimir Putin ilə İran Prezidenti İbrahim Rəisi arasında telefon danışığının da əsas müzakirə mövzularından biri olub. Məlumatı Kremli mətbuat xidməti yayıb. Telefon danışığı zamanı Vladimir Putin Rusiya sülh məramlı kontingentinin bölgədə fəaliyyəti, cümlədən humanitar yardımın göstərilməsi barədə məlumat verib. Rusiya və İran prezidentləri qarşıya çıxan məsələlərin müstəsna olaraq sülh, siyasi və diplomatik yollarla həllinin vacibliyini vurğulayıb. Tərəflər Cənubi Qafqazda məsələlərin 3+3 formatı çərçivəsində müzakirə olunmasına qarşılıqlı maraq ifadə ediblər.